Ukrayna gecə saatlarında Rusiya qüvvələrinə ağır zərbə endirib. Ukrayna mətbuatına istinadən xəbər verir ki, dekabrın 10-da axşam saatlarında Zaporojye vilayətinin işğal olunmuş Melitopol şəhərində yerləşən Rusiya hərbi bazalarına hücum olub. Nəticədə Rusiya tərəfi ciddi itkilər verib. Bu barədə Melitopol meri İvan Fedorov öz telegramında hesabında yazıb. Melitopoldakı Rusiya bazalarına axşam zərbələrindən sonra itkilərin sayı 200-300 nəfərdən çoxdur deyə mer deyib. Qarabağda Azərbaycan ordusuna qarşı təxribat hücumlarını genişləndirən separatçı terrorçu rejimin daxilində böhran yaşanır. Separatçı rejimin qondarma nazirlərindən 9-u vəzifəsindən çıxarılıb. Onlardan 4-ü qondarma deputat təyin edilib, digər nazir yerləri boş qalıb. Boş qalan yerlərə kimlərin namizəd olduğu bəlli deyil. Məlumatlara görə bu məsələ Araik Arutyunyan-Ruben Vardanyan formatında müzakirə olunur. Ən böyük intriqa qondarma Xarici İşlər Naziri postu ətrafında baş verir. Əvvəlcə Ermənistanın keçmiş Xarici İşlər Naziri Vardan Oskanyanın bu posta təyinatı haqda xəbərlər yayıldı. Lakin erməni mediası mənbələrə istinadən bunun yalan olduğu haqda məlumat yaydılar. Daha sonra Ermənistanın keçmiş naziri Ara Ayvazyanın adı çəkildi və iddia olundu ki, Araik Arutyunyan Oskanyan və Ayvazyana qondarma Xarici İşlər Naziri vəzifəsini təklif edib. Separatçı rejim bu xəbəri təkzib etdi.